Salam hörmətli həmvətənlərim, əziz ocaq halqım, əziz millətim, hamıya söz verdiyim kimi bugün 14-dir Azərbaycanın səhiyyə naziri olmuş, kaş olmayaydı, Azərbaycan səhiyyəsini iflasa uğradan Əli müəllim deyirlər, Əli İnsanovun villasının qabağına gəlmişəm, qardaş, özüm ölüm. Bəhok, bəhok, özüm ölüm. Gəl, əli çək ölüm. Baxın, ay qardaşlar, mən bunun haqqında sizə danışım. Əvvəla hamıya salamlar. Hamınızı qəlbimə, bağrıma basıram. Baxın, haqdan, qanundan, ədalətdən danışan və Əli İnsanovu ifşa etmişəm. Gəl. Gəl qardaşım, gəl. Barovski deyilən bir küçədir. Gəl. Gəl. O vaxtı, baxın, bunun zaborda baxın. Onun yerinə zəhmət olmasa, onun zaborda baxın. Başından, gəlin baxa görək. Cəmat, 14-dür bundan qabaq bu adam. Bax, həmin o rüşvəti ilə səhiyyəli bərbad vəziyyət salması ilə bax, gəlir burada imarət. Bax, bunun qarşısına bax. Gəl bunun rozalarına bax, ay kişi. Bunun rozalarına bax, gəl bunun rozalarını çək. Gəl bunun rozalarına bax, gəl fırına. Ağaclara bax, ya, ağaclara. Gəl bu villa nə qədər qiymətli olar. Bax, ay millət, 14-dür Azərbaycan səhiyyə nazirliyini iflas vəziyyətə salmış. Azərbaycan ədalətdən danışırsan, Heydər Əliyevdən duz çörəkdən kəsməkdən danışır şərəfsiz. Çıxmışdın da türmədən. Gedərdin üstünün önündə bir baş əyərdin. Səndə o qeyrət, o qanacaq yoxdur. Sən ancaq öz qara fikirlərindən ancaq özünü fikirləşirsən ki, birdən də nəsə olar, birdən gəlir. Sənin üçün bax, da bir dənə babara gəlir. Kresto qoyacağım babara. Oturarsan bütün günü. Bax burada, gəl, gəl, gəl. Bunun evinə işimiz görsən. Qardaş, gəl, gəl. Mən, qardaş, bunun evinə gəlmişəm. Qızıl küpə istəyirəm, qızıl küpə. Gəl, görüm hələdir. Bax, məndə bu kərpicdir. Salam mələkim. Mən gəlmişəm Əli İnsan evinə bu kərpiclə işim. Qardaş, o, bu kərpici verim ona, mənə qızıl küpə versin, qızıl küpə. Gəl bura görə. Ay Əli! Ay Əli! Ki, Milli Təhlükəsizlik Nazirinin əməkdaşları ki bunun o evindən ki o qızı küpələri tapdılar. İndi qardaş, mən də istəyirəm ki bax, bu qızı kərpiclə gəlmişəm bura qardaş. Bunu verəm, mənim hüzuruma çatır. Mən o qızı küpələrin birini versin. O qədər arzum, həyalım olub ki o qızı küpələri görüm. Hara gizlədim, hara qoyub bir. Bax, buna bax, elə bil ki, özüm ölüm, ağ evə gəlmişsən, Donald Trump'ın evidir bura. Bax, qanundan ədalətdən dar, çıx da vətəndaşın qabağına. Çıxa bilmirsən axı sən vətəndaşın qabağına. Yığmışsan qızıl küpələri, ölkəmizin səhiyyəsini bərbad vəziyyətə salmışsan, indi çıx özə, haqdan ədalət, hansı haqdan ədalətdən danışırsan, məhvələmişsən ama səhiyyə nazirliyimizin, səhiyyə nazirinin, səhiyyənin inkişafını bərbad vəziyyətə salmışsan. Köhnə, insanların cübünə girmişsən, nələr eləmsən, hansı ədalətdən, nədən danışırsan sən? Bunun evinə işinə var, nə qədər qiyməti ola bunun? 10 milyon, 20 milyon, bunun qiyməti var, yoxdur, yoxdur, rahat. Dəyiş də, Yaman Qarabağdan danışsan, bir Qarabağ qazini gətirir, bu evin bir iki sotunu ona, niyə vermirsən? Çünki xar vermərsən axı, oğurlu pullar mənə deyiləmsən, hə, gəl,
Gel de gel bunu açotum ver. Göre bu halka mı vuralım pulanı bu şehrin merkezi var hopsuda. Mehmet evim diye yoktu. Harada değil mi sen bunları? Gel bunun değişmeli. Ne olur değiş. Gel gidelim bunu biraz o tarafında çekim ha. Aksakal yanıp tökürüm Allah hakkı aksakal. Gelmişim ki ayda ayda. Mən bu kızını bunu veririm kərpici. Mənə şey versin. Adın sesi nəyisiz? Əlim əlim tanıyırsınız insanı var. Tanımırsınız. Ədəb bu səhiyyə nazimin zaboruna bax qardaş. Bunun elinə zadına bax. Gəlmişəm bu qızın küpəni verəyim ona. Kim mənə qızıl versin. Mən də yazıqam. Vermir amma. Əziz xalqımıza xalqım baxın. Bu bunun zaboru. Gedir hələ. Fuat gel. Gel atam bunu. Yox kərpici vermiş demiş kimə. Gel. Özüm ölüm aksakal. Kərpici verəndə öyrəm heç kəsə. Bax ey, evinin zaboruna bax. Ay hara kimi gedir ha bu? Ay sən ölüm mikroyunu özəlləşdirib bu. Bu nədir o? Ay bu nədir? Evə bax ha, evin zaboruna bax ha, buna bax ha, ağaclara bax ha. Ay Əli! Ay sən mənim canım, gəl bu kərpici götür mənə qızıl küpələrdən biraz ver ay Əli! Nə olar ay Əli? Ay evə bax ha, ağ saqqal, bu evinə bax ha. Şəhiyyə nazirin evinə bax ha, keçmiş şey. Ay bu nə buydu? Allah'a ölübdü, Allah rəhmət eləsin. Nasıl ölməyə baxana? Yani haralla bunu bütün günü burada canlı yayım edir. Vallahi and olsun deyə onun evidir. Deyə bağaclar hamısı tanıyıram. Deyə gəl bax. Vallahi əlimdə kərpiz qalmışam burada. Ya Allahın gözəladı. Ayaq qalxa da bilmirəm ha, bu nədir? Qoy kərpizimi qoyum belə qalxım. Bunun evinin eşiyinə bax ha. Ay bu nədir? Bu dəmir də qoyublar ki, içəri giriş qadağandır. Ay bunun bağına bax. Evə bax, evə, evə. Bəh, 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 bəh. Ay Allah. Bu. Xəstələrin pulları deyə hamısını oğramışdı. Ax saqqalı indi ev tikdirib burada özünə. Buna bax. Bu, ay cəmaat, siz də baxın, ey tanıyın. Bu Əli İnsanov, 14 il. Səhiyyəmizi püskünə qoyan Əli İnsanovun evidir. Buna bax, ha. Bu, vara, dövlət. Buna bax, ev harada başlayır, hara gedir. Buna bax, ha. Ağaclara bax, ha. Özüm ölüm, şəhərdə ağac qalım, hamısını kəsib gətirib yığıb bura. Məhv eləyib səhiyyəmizi, məhv. Buna bax, ha, buna bax, ha. Var, dövlət. Milyoner deyə bu Əli İnsanov, özüm ölüm. Ağ evi oxşuyur, evi. Zabora heç qalxmaq da olur, buna Allahın da olur. Ağaclara bax, ha. Vallahi, axırın dəfə belə ağacları mən Rusiyada meşədə görmüşəm. Bu nə da? Allah haqqı, vay. Can, yenə tiki bura abadlaşdırıb qardaş, Allahın da olsun, buna bax, ha. Valla, məşhur adam olub ev o deyirlər 14-ü. Əcanın sağ olsun, qoy üstün basın, qoy əziz xalqın bilsin ki, qardaşlar, bu nə? Nə cür insan olub? Məhv verib, dağıdıb, millikə, bax, bu hələ belə qızıllar var, yığmışdı. Gəlmişəm bu kərpici verəm ki ona, bəlkə o qızıllardan mənə də verə. Bəh, bəh, gəl biraz mənə çək görüm. Evin uzunluğuna bax, ha. Qardaş, bu nə bu evdə? Gəl buna tut bunu, gəl bunu bir dənə tut. Gəl bir dənə mənə çək görüm. Gəl, ha. Ay, gel görüm ha. Ay Ali! Ali! Gel görüm. Hadi. Hadi abi. Gel bakalım. Gel, gel, gel. Gel kapını bağlı insan. Bak kapını bağladı kaçtı. Gördünüz Aziz Halkı. Bak budur. Deyir cəhəmə sadə vətəndaşam. Gəlmişəm ki bu qızıl küpələri yığıb. Harda gizlənib. Mənim bir kərpicim var. Versin mən də qızıl küpə istəyirəm. Niyə vermir? Baxın, bax 14 il səhiyyəni qana batırmış, pis vəziyyətə satmış, korrupsiyaya gətirib çarpmış, ölkəni talamış, Əli İnsanov bu evi. İndi də çıxıb haqdan ədalət danışır. Öpürəm, əli sağ olun, mən hələ harasıdır, mən ondan əli çəkən görəm. Axıra qədər, ondan mən, gəlib bu kərpizi dəyişib, qızıl küpə almasa mən çəkən görəm.